Hüseyn Cahangir oğlu Muradov və ya hamımızın Hüseyn Dərya kimi tanıdığımız şəxs. Bad Azərbaycan tamaşaçısına çox doğma, çox əziz, eyni zamanda niskillidir. Çünki Azərbaycan tamaşaçısı məhz Hüseyn Dərya ilə repi sevdi, dinlədi. Onun yazdığı misralar, lentə aldığı kliplər milyonları özünə cəlb etdi. İmici də maraqlı idi. Gənclər onun saç düzümü kimi saçlarını kəstirirdi. Səsində olan ahəng isə bir başqa idi. Qısa desək, insanlar bu məşhurun sadəcə sənətini deyil, onu bütünlüklə sevirdi. Elə indi də sevir. Hüseyn Dərya haqqında bütün cümlələri keçmişdə demək o qədər çətindir ki, həyat dolu insan, ömrünü keşməkeşlə yaşayan və yaşadığı çətinliklərə sinə gələn şəxs, sevməyi və sevilməyi bacaran bir adam axı sıradan deyil. Bəli, sevməyi və sevilməyi bacaran bir adam. Elə deyəsən, qara torpaq da onu çox sevdi. Cəmi 39 bahar yaşayan Dəryanı qoynuna aldı. Hüseyn də torpağına biganə deyildi. O, Bakı Dövlət Universitetindəki təhsilini yarımçıq qoyub Qarabağ müharibəsinə yollanmışdı. Deyirlər, insanın adı onun həyatında böyük rol oynayır. Hüseyn ucalıq deməkdir. Sözü gedən qəhrəmanımız kimi. O qədər uca ki, onu bizdən ayıran 6 il dünən kimidir. O sanki var, yaşayır və sanki yenə də hardasa Dərya qalacaq deyə hayqırır. İndi mərhum reperdən bizə Ayşə və Cahangir kimi övladları, repləri və bir də onun sosial şəbəkədə ara sıra qarşımıza çıxan kəlamları qalıb. Amma bu da son deyil, çünki qəlblərdə yaşamaq cismən yaşamaqdan daha sədaqətlidir. Bugün isə reper haqqında gəzən xoş söhbət onu sevənlərini sevindirəcək. Axı Hüseyn Dərya haqqında film çəkilir, adı da özünə yaraşan Dərya filmi. Əminik ki, bu film çoxdan gözlənilirdi. Elə ona görə də Hüseyn Dərya. Nöqtə, nöqtə və nöqtə.